yan canan, gözler gözlerim. Dərd üzübdür canımı, dərmanı gözlər gözlərim. Əlləri qoynunda bir sadiq olan aləm bilir, müntəzircə əmrinə sultanı gözlər gözlərim. Mən ki məcnuni fəqirəm gözlərimdə seyli ab, olmuşam səhranişin leylanı gözlər gözlərim. Olmaram hər yara aşiq dəhridə, fəxrim budur, ta iki aləmdə bir həmtanı gözlər gözlərim. Bülbül-i şuridəyəm çıxmış fəğanım göylərə, dar qəfəsdə bir gül-i rənanı gözlər gözlərim. Çox yaxındır, öylə ki məst olmuşam ətrin duyur, dəm bədəm olsun bülü reyhanı gözlər gözlərim. Düşmüş axşam vəhm edər könlüm bu zülmət vadidə, talib-i nurəm məhi tavanı gözlər gözlərim. Nəqd-i can nəzr etmişəm ol dilbərin didarına, kama çatmaq üçün mübarək anı gözlər gözlərim. Mətləbi bica uzatma söylə qədri müxtəsər, bircə sözlə Məhdi valanı gözlərdir. Əhsən.